Salam əziz uşaqlar, əziz 11-ci sinif şagirdləri, biz bu videoda zirvə kurslarının 11-ci siniflər üçün 6 noyabrda keçirmiş olduğu sınaq suallarının izahı ilə tanış olacaq. Başlayaq birinci sualdan. Deməli, kökün altında 3 vurulsun, 3 kökdə 3 bərabərdə A olarsa A'nı tapın. Deməli, kökdə 3-ü kökdə 3-ə vuranda kökdə 9, ondan 3 çıxır, 3-ü 3-ə vursam eləyəcək 9, deməli A'mız 9-dur. İfadənin ən kiçik qiymətini tapın. İfadənin ən kiçik qiyməti n bərabərdir 4ac çıxılsın b kvadratı bölünsün 4a düsturu ilə tapılır. Deməli, a-mız 1 mənfi 1-dir, b-miz 8-dir, c-miz mənfi 21-dir. Yerinə qoysam 4ac mənfi 84, yox, müsbət 84 çıxılsın b kvadratı bölünsün 4a. O da eləcə mənfi 5. Sonra o çevrəli mərkəzdə ABC 130 dərəcədir. AOC-ni tapın. ABC 130-dur, düzdürmü? 130-dursa daxili bucaq 130 olanda onda söykəndiyi bax bu AC qövsümüz neçə dərəcə olacaq? 230-un 2 qatı, 260. Deməli bu A-dan C-yə qədər yerdə qalan hissə və bu hissə nə qədər olacaq? 360-dan 260-ı çıxıram, eləcə 100 dərəcə. Tam çevrə 360-dır çünki. Və bu bucaq mərkəzi bucaq olduğundan 100 dərəcə ilə eynidir. Cavab 33-də A variant. Verilmiş ədədin tərsini tapın. Tərsi nədir? Məsələn, A-dırsa onun tərsi 1 bölü A-dır. İndi 2 üstə gəl kökdə 3-ün tərsi 1 bölünsün 2 kökdə 3-dür. Gəlin bunu qoşmasına vuraq. Eləyəcək 2 üstə gəl kökdə 3-ün qoşması 2 çıxılsın kökdə 3-dür. Surətdə 2 çıx, kökdə 3 olacaq. Məxricdə alacağım 4 çıx, 3 kvadratlar fərqi. Yəni 1, surətdə də qaldı 2 çıx, kökdə 3. Cavab C. Sonra M çıx, 1-in üstündə nə? Mənfi 3. Vurulsun 1 çıx, M-in üstündə nə? 5. Bunu necə sadələşdirək? Baxın, M çıx, 1-in üstündə mənfi 3. Vurulsun M-lə 1-in yerini dəyişdirirəm. Qarşıya mənfi ötürürəm. Çünki mənfi ədədin tək dərəcədən qüvvəti də mənfidir. Yerlərini dəyişdirib mənfini ötürürdüm. 5-ci dərəcədən qüvvəti də yazdım üstünə. Və buradan isə əsaslar eynidir. Qüvvətlər toplanır. Mənfi qalır. M çıx. 1-in üstündə nə alacağım? Kvadrat. Və cavab D variantıdır. D ilə bu eynidir. Çünki 1 ilə M-in yerini dəyişdirsə, yenidən faydanın qiyməti dəyişməyəcək. Kvadrat olduğuna görə. Sonra İndi burada tənbülənin xassəsinə aid belə bir sualdır. Deməli, AB 6-dır, BC 8-dir, AD 3-dür. Bu da X-dir. İndi tənbülənin xassəsinə görə tənbülənin çəkildiyi tərəfi qalan iki tərəflə mütənasib parçalara ayırır. 6-nın 8-ə nisbəti, 8-in X-ə nisbətidir. 6-nın 3-ə nisbəti. Onda da X-imiz olacaq 4. Düzdür. Deməli, x 4-dürsə, bizdən də AC məsafəsini istəyir. AC olacaq 3 ilə 4-ün cəmi 7. Cavab D variantı. Sonra A mənfi olduqda aşağıdakı ifadələrdən hansı mənası yoxdur? Kvadrat kökün o zaman mənası yoxdur ki, kökün altı mənfi olsun. Uşaqlar, cüt dərəcədən olan bütün köklərin altı mənfi ola bilməz. Amma tək dərəcədəndirsə, kökün altında mənfi ola bilər. Düzdür. İndi baxıram. A-mız mənfi ədəddir. 3-ü mənfi ədədə vuranda mənfi deməli cüt dərəcədən kökün altı mənfi oldu. O da mənasızdır. Amma digərlərində baxaq. Mənfi olsa belə tək dərəcələrə ümumiyyətlə baxmağa ehtiyac yoxdur. Bir dənə cüt dərəcələrə baxacaq. Onun da altı əsas oldu ki, mənfi olmasın. O zaman mənfi olarsa mənası yoxdur. Keçdik 38-ci suala. Birinci hissə bütün hissənin neçə faizidir? Tam çevrə 360 dərəcə olduğundan 120 dərəcə ilə 150 dərəcəni toplayıb 360-dan çıxıram. 360-dan 270 çıxanda eləyəcək 90 dərəcə. Deməli, birinci hissə 90-dır və 90 bütün hissənin, yəni 360-ın hansı hiss neçə faizidir? 100-ə bölürəm. 4-də 1, yəni 25 faizi. İfadəni sadələşdirək. Bunun üçün gəlin A çıx. 2 böl A-nın hər tərəfini kvadrata yüksəldik. Yazıram A çıxılsın 2 böl A-nın
kvadratı bərabər 4'ün kvadratına. A'nın birincinin kvadratı hasilin 2 misli. 2 misli nə eləyəcək? Bir-birinə vuracağım. A'lar gedəcək. 2'nin de 2'ye 4. Üstə gəlsin 2'nin kvadratı 4 bölü A kvadratı. Bərabər 4'ün kvadratı elədi neçə? 16'ya. Yazıram A kvadratı üstə gəlsin 4 bölü A kvadratı bərabər 20'yə. Bizdən de elə bu ifadənin qiymətini tapmaq soruşulurdu. Demek burada da düzgün cevap oldu. C variantı. Keçek 40. sualı. Gördüğümüz gibi bize böyle bir bucaklar verilir. Ümumiyyətlə bu cür 120 ile bu bucak həmişe çarpazı. Demek burada 120'dir. Baxın, hətta belə şəkillər olsa, bu bucaqla bu bucaq əgər bunlar paraleldirlərsə, həmişə çarpazdırlar. Çarpazlar da bərabərdir. İndi bu da bundan çarpaz olduğundan və bizdən yerdə qalanı istəyir. Tam bucaq 360 olduğu üçün 360-dan 120 çıxanda cavab eləyir 240 dərəcə. Televizorun qiyməti 250 manatdan 300 manata qalxmışdır. Televizorun qiyməti neçə faiz qalxmışdır? Kəmiyyətlərin dəyişməsinin faizli ifadəsi nəyə bərabərdir? Fərq neçə faiz artmışdır, neçə faiz azalmışdır cümlələri olanda biz ilkin qiyməti, daha doğrusu fərqi bölürük ilkin qiymətə. Vururuq 100-ə. Bizim fərqimiz nə qədərdir? 300-dən çıxıram 250-ni 50 manat. Deməli 50 manat artım var. Bölürəm bunu ilkin qiymətə, vururam 100-ə. Bunlar da getdi, elədi. 5-də 1 100-ə də vuranda, 5-də 1-i 100-ə vuranda 20%. Deməli 20% artmışdır. Digər sual. Çevrənin mərkəzi O-dur. BCD 60 dərəcədir. BAD-ni tapın. BAD bu bucağı. İndi baxın, bu daxili bucaq sökəndiyi qövsün yarısıdır. 60, bura 60-dırsa, onda sökəndiyi qövs 120 imiş. Bu özü yarım çevrədir. Yarım çevrə 360-ın yarısıdır. 180, 120 buradırsa yerdə qaldı 60-ı. Çünki yarım çevrə 180 dərəcədir. Və bu alfa bucağı həmişə bax 180 dərəcə, 120 dərəcə isə dedim. Çıxılsın 60 dərəcə bölünsün 2-yə bərabərdir. Çünki sökəndiyi böyük qövsünə kiçik qövsün fərqinin yarısıdır. 62 də böldüm 30 dərəcə cavab B variantı. Sonra burada gəlin ortaq məxrəcə gətirək. X, Y-də X kvadratı çıxılsın, Y kvadratı bərabərdir 5-ə. Bizdən isə X kvadratı çıxılsın, Y kvadratı bölünsün 5XY istəyir. Bax, bu ifadənin yerinə nə yazaram? 5 yazaram. Düzdür, 5 bölünsün 5 bərabərdir 1-ə. Cavab C variantı. 44-cü sual. Deməli, K nöqtəsi AB parçasını 4-3 nisbətində bölüb. Burada 4K-dır, burada 3K-dır. AK-mız 16-dırsa, BK-mızı soruşur. Deməli, yazıram 3K, 4K, bərabərdir 16-ya. Buradan da K-nı 4 tapıram. 4 qo tapsam bu delir 12. Deməli bu da 16-dır. 16 ilə 12-nin də cəmi ümumi eləyəcək 28. Deməli AB-nin uzunluğu 28 imiş. Digər sual. Gəlin kökün altında 3-cü dərəcənin 81 bölünsün. Kökün altında 3-cü dərəcənin 81. 3-cü dərəcədən 81. Bərabərli bir T ədədinə. Hər tərəfi kuba yüksəldi. 81 bölünsün, 3-cü dərəcənin 81 bölünsün, 3-cü dərəcənin 81 bərabərdir T-nin nəyinə kubuna. Və buradan bu ifadənin özünü nəyinə işarələmişdim bayaq T ilə. Bu da burada təkrar olunacaq. 81 bölünsün T bərabərdir T kubuna. 81 bərabərdir T üstü 4-də. T də olacaq neçə? 4. Deməli, bu ifadənin qiymətini mən əvvəldən T ilə işarə elədim. T-ni də neçə tapdım? 4. Deməli, cavab 4 olmalıdır. Verilmiş çox hədlisinin sərbəst həddini tapın. Sərbəst hədd deyəndə kənarda duran, dəyişənsiz olan ədəddir. 2-nin kvadratı 4. 20-yə vurdum 80. Üstə gəlsin. İndi, mənfi 1 bu eləyir. Mənfi 3-ün kvadratı 9. Bu da eləyəcək 9. Cavab 71.
Sonra mənfi 6, 5 onda 6 ədədinin tam və kəsr hissələrinin hasilinin modulunu istəyir. Deməli, mənfi 5 onda 6 ədədinin tamı mənfi 6, kəsr hissəsi 0 onda 4-dür. Uşaqlar, kəsr hissə heç vaxt mənfi ədəd ola bilmədiyi üçün siz onu mənfi 0 onda 6 götürə bilməzsiniz. Deməli, mənfi 6 və 0 onda 4-dür. Və bunların hasilini istəyir. Mənfi 6-nı 0 onda 4-də vuranda və modulda istəyir. Bu da eləyir ki, tam onda 4. Keçdik 48-ci suala. Deməli, x-in kvadratı y kubu üstəgənsin 2yx kvadratı. Hansı variantı uyğundur? Birinciyə. Çoxhədlinin dərəcəsi 5-dir. Xeyr. Çox hədlinin dərəcəsi onu təşkil edən bir hədlilərdən ən yüksəyinin qüvvəti ilə ölçülür. Burada da ən yüksək 3-dür. Çox hədlinin dərəcəsi ilə sərbəst həddin cəmi 0-dır. Xeyr, heç sərbəst həddi yoxdur. Çox hədlinin standart şəkildə deyil. Burada x kvadratı y ilə yx kvadratı sadələşə bilər. Ona görə c uyğundur. Oxşardır çünki bunlar. Çox hədlinin dərəcəsi 4-dür. Xeyr, çox hədli deyil. Xeyr. İkinci də. Bunun qüvvəti 2-dir. Dərəcəsi ilə mənfi 2-nin cəmi 0 eləyəcək. Ona görə B uyğundur. Standart deyil. Çox hədli dərəcəsi 4-dür. Xeyr, çox hədli deyil. Keçdik 3-cü. Bəli, çox hədli deyil olan variant bu olacaq. Çünki qüvvətdə mənfi ədəd var. Mənfi 3 verilib. Bu isə ola bilməz. Çünki çox hədli bir hədlilərdən ibarətdir. Bir hədlilərin də heç vaxt qüvvətində mənfi tam ədəd ola bilmir. Keçdik 49-cu suala. Düz bucaqlı üç bucaq verilib. Onun katetləri 12 və 16-dır. Və bizdən hipotenuzu tapaq 20 eləyəcək. Pifaqor teoreminə görə 12-nin kvadratı 16-nın kvadratı 256, 144, 410-un kök çıxdı 20. Hipotenuza çəkilmiş hündürlüyü istəyir bu haşı. Haşın düsturu AB bölünsün C, yəni katetlərin hasilini bölürük hipotenuzu. 12 vurulsun 16 bölünsün 20-yə. 2-yə ixtisar edirəm. 10-da 6 vur 16. Bu da 9 tam 10-da 6-ya bərabərdir. Sonra ifadəni sadələşdirin. Əvvəlcə bunu ortaq məxrəcə gətirəm. A-da A çıxılsın 1-ə. Bölünsündür. Tərsinə çevirir. Çünki kəsirləri bölərkən birinci olduğu kimi qalır, ikincinin tərsinə vururuq. A-lar 7, A çıx 1-i 1 çıx A-ya böləndə cavab mənfi 1 olur. Sonra 2 üstü 32 ədədinin 4-də 0,25%-ni tapmaq istəyirəm. Onu da 25-ə vurub 100-ə bölürəm. Bu da 2 üstü 32 vurulsun. 4-də 1, 2 üstü mənfi 2 deməkdir. Bu da 2 üstü 30 olacaq. Ədədinin 100-dən böyükdür. Verilmiş ədəd B-nin ala biləcəyi ən kiçik tam qiyməti tapın. Deməli, mən bu ədədi 18 vurulsun 10 üstü mənfi 7 kimi yaza bilərəm. Bu da 10 üstü B. B-yə ədəd qoymalıyam ki, bu ifadə 100-dən böyük ən kiçik ədəd olsun. Neçə ola bilər? 100-dən ən böyük, ən kiçik ədəd 18 ola bilməz. Deməli, 180 ola bilər. 1 sıfır artırılsa 180 olması üçün onda B-yə 8 qoymaq lazımdır. B 8 olarsa burada 10 alınacaq, 18-ə vurulanda 180. İfadənin qiymətini tapaq. Kvadrat kökü silir 14. Mənfi ədədin kvadrat kökü modulda çıxır, müsbət 4, çıxılsın 4 olur. Sadəcə bu çıx burada var idi. Kvadrat kökü sildi 6, çıxılsın 12. Bu da eləyəcək 10. 16, 4. Sonra bərabər tərəfli 3 bucağın perimetri 30-dur. Bütün tərəflər bərabər olan 3 bucağa bərabər tərəfli 3 bucaq deyilir. Perimetri 30-sı 3-ə böləndə hərəsinə 10 düşür. Təm bölənini istəyir. Təm bölən nəyə bərabərdir? 2-də kök altında 3, A-ya. Və ya təm böləndə, medianda, hündürlükdə hamısı bir-birinə bütün bərabər tərəfli də bərabərdir. İndi burada təm bölənin uzunluğunu tapanda 2-də kök altında 3A
A'nın da yerine neçə yazacağım? 10 yazacağım. Bu da bərabərdir 5 kökün altında 3'ə. Sonra ifadənin qiymətini tapın. Kök altında 50'dən 5 kökün altında 2 yazıram. Kök altında 32'dən 4 kök altında 2 yazıram. Çünki 16 vur 2 kimi yazıram. İrasyonaldan azad eləsəm 4 kök altında 2'dir. Cavab 5 kökdə 2. Bu qədər. Növbəti sınaqlarda görüşərik. Sağ olun.